Bu gün TV xəbər verir ki, Siyəzəndə ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Bakı və Sumqayıtdan şimal bölgəsinə işə gedən müəllimlər qəzaya düşüb. Hadisə Bakı-Quba yolunun Siyəzən rayonunun Beştam kəndi ərazisində qeyd olunub. Mercedes Vito markalı nəqliyyat vasitəsi Quba istiqamətinə hərəkətdə olar­kən əks istiqamətdə gələn Opel markalı maşınla toqquşub. Nəticədə 3 nəfər həyatını itirib, 9 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb yaralılar Siyəzən Regional Diaqnostika Mərkəzinə aparılıb. Mərkəzdən bildirilib ki, xəsarət alanlardan biri hamilə qadın olub. Bu gün TV Kəmalə Sultan